Salam, bugün Texnolab'da osiloqraflar barəsində danışırıq və platamız var əlimizdə. Platan üzərində osiloqrafda siqnalların hərəkətini müşahidə edəcəyik. Mənfi və müsbət qütblərimiz var qida mənbəyindən. Mənfini mənfiyə, operasyonu da müsbətə qoşarsan. Bizim burada əsas məqsədimiz 8 ayaqlı mikroskemimiz var. Onun ikinci ayağına probu qoyub osiloqrafda siqnalların, daha doğrusu rəqslərin hərəkətini görməkdir. Bu qoşduğumuz şunur, osiloqrafdan gələn şunurdur. Biz bunu rəqslərin hərəkətini görmək üçün əlaqələndiririk platayla. Həmin probları, giz ayaqlı mikroskemimiz var, həmin mikroskemin ikinci ayağına yaxınlaşdırırıq. Prob indi ikinci ayaqdan aralıdır. Ekranda da heç bir siqnal görmürük. Yəni yaxınlaşdır. İkinci ayağa qoyduq, avtomatik birinci kanalda siqnallar yaranmağa başladı. Çünki biz birinci kanalın probunu qoymuşuq buraya. Əgər ikinci kanalın probunu qoysaq, ikinci kanalda siqnalların hərəkətini müşahidə edə biləcəyik. Bu qədər osiloqraf faydalı bir cihazdır.